15-20 минут подъедем. Как момент. До этого проходили, не а потом это, я не знаю, Rusiyanın Belqorod şəhərində əhali evlərini tərk edərək ölkənin digər ərazilərinə, əsasən paytaxt Moskvaya üst tutur. Bu barədə yerli Telegram kanalları məlumat yayıb. Məlumata görə Moskvaya yola düşəcək qatara böyük növbə yaranıb. Qeyd edək ki, Belqorod vilayəti Ukraynanın Lugansk, Xarkov və Suma vilayətləri ilə sərhəddə yerləşir. Минут, как момент. До этого проходили, а потом это, я не знаю, как это.